Əvsimi tərəvəzlər süfrəmizi tərk etdikcə onları məhz tutmalar əvəzləyir. Kimi bu məhsulu mağazadan almağa, kimisi evdə hazırlamağa üstünlük verir. Amma unutmamaq lazımdır ki, müvafiq standartlara cavab verməyən formada hazırlanan bu məhsullar bəzən həyatımızdan oyun oynaya bilər. Elə məsələn, Zaqatalada olduğu kimi. Hadisə rayonun yuxarı Tala kəndində baş verib. 25 yaşlı Molla Hacı Ramazanov ötən gün zəhərlənmə əlamətləri ilə Zaqatala rayon xəstəxanasına yerləşdirilib. Bugün isə onun qohumu 61 yaşlı Murad Ramazanov eyni simptomlarla səhiyyə ocağını üst tutub. Müayinə zamanı məlum olub ki, hər iki şəxs yedikləri pomidor turşusundan zəhərlənib. Təmiz qanda qusub birisi, amma bacısının oğlu ondan da pis olub. Onu dünən bet aparıblar Bakıya, Semaşka'da yerleştirirler. Bu turşu nereden olur? Turşu evde hazırlanıbdı. Alma değil, dükkanlardan alan değil. Evde hazırlanandır. Hal-hazırda hemenki turşulardan bizim evde de var ne kadar desen. Bütün qohumlarımda var, bundan yiyirik biz. Zəhərlənənlərin her ikisinin de vəziyyəti ağır olduğu için onlar Respublika Toksikologiya Mərkəzinə getirilib. Gələndə vəziyyətləri kəskin ağır idi her ikisinin. Kuşları yox idi, ikisi de suni nefes aparata koşulmuştu. Lazım olan bu zərəmiyə karşı dozalar, zərdabın dozaları onlara bir neçə dəfə vırılıb. Ama hal-hazırda da vəziyyətleri çok dikkatli cəlb eləyir, kəskin ağırdı. Evde hazırlanan turşulardan daha çok rayonlarda istifadə edilir. Çünkü ekip becerdikleri məhsulun keyfiyyatına bələd olurlar. Bəs paytaxt sakinleri necə? Görəsən onlar hansı üsulla hazırlanan tutmalardan yanadılar? Evde düzeltme. Neye göre? Çünkü etibar eləmirəm. Pazardakılara başkalarının düzelttiğini etibar eləmirəm. Evde özümüz hazırlayırıq, ondan da istifadə edirik. Əlbəttə mağazadan bağlamaq için. Patulizmə göre. Patulizm infeksiyaları. Yəni ev şəraitində o temperaturda onu qaynada bilmirik də biz saatlarla. Ona görə daha çox mağazindən alırıq. Heç özümüz də evdə hazırlamırıq. Heç nədir? Hamısı sirkədir. Açırsan, yeyirsən sirkədir. Bu bazarlarda əlbəttə yaxşıdır. Bəs evdə özünüz bağlayırsınız? Evdə özümüz də bağlayırıq. Nəyə diqqət edirsiniz evdə bağlananda? Nədir? Yaxşı pişirirlər onu. Sonra bankalara doldururlar, kaynadırlar, sonra bağlayırlar. Qidadan, xüsusilə də turşudan zəhərlənməyə elmi dildə botulizm deyilir. Səbəbi isə botula infeksiyasıdır. Bu infeksiya yaxşı yuyulmamış tərəvəzlərdə, xiyar, kələm, xüsusilə də pomidorda yaranır. O yaxşı yuyulmayanda, o oksigen olmayan şəraitdə, anaerob şəraitində inkişaf edir və onun da inkişaflığı ondan ibarətdir ki, bunu daxilə istifadə eləndə, bütün ailə də bunu istifadə olanda bu kütləvi şəkildə zəhərəmə verir. Beləliklə, çalışın evdə turşu hazırlayarkən xüsusilə diqqətli olun. Əks halda yediyiniz zəhərə çevrilə bilər. Səbinə Şükürova, Namiq Ağayev, Rasim İslamov, Bəxtiyar Atayev, İlkin Zamanlı, İTV Xəbər.